Bakıda təşkil olunacaq Avropa Gənclərinin Yay Olimpiya Festivalının başlanmasına 150 gün qalması münasibətilə tədbir keçirilib. Mərasimdə mötəbər yarışın talismanları olan Cırtdan və Bəbirin təqdimatı olub. Kiçicik mənasını daşıyan balaca olan Cırtdan ölkəmizdə uşaqların ən populyar nağıl personajıdır. Qafqaz Bəbiri isə ölkənin təbiətinin zənginliyini təsvir edəcək. Təbii maskotların seçimi çox uzun müddət aparıldı, çünki müxtəlif fikirlər var idi. Əməliyyat komitəsi tərəfindən müxtəlif təkliflər irəli sürüldü. Amma nəzərə alınsa ki, bu yeni yetmələrin Avropa festivalıdır. Qərara gəlindi ki, maskotlarımız Cırtdan və Bəbir olsun.